Bir müddətdir axtarışda olan şəxs odlu silah satarkən saxlanılıb. Hadisə Nəsimi rayonu ərazisində baş verib. Məlumata görə Sumqayıt şəhər sakini 52 yaşlı Mübariz Mirzəyev bir ədəd Makarov tapancası, 5 ədəd patron və sandıqçanı satmaq məqsədi ilə əraziyə gətirib. Polisə daxil olan zəng əsasında həmin şəxs ticarətini başa çatdırmamış saxlanılıb. Qeyd edək ki, o daha əvvəl müxtəlif cinayətlər törətdiyi üçün axtarışa verilib.